Salamlar, yenə bir kargo videosu ilə qarşınızdayım. Bu dəfə həm Temu-dan, həm də Trendyol-dan məhsullarım gəlib. Hər dəfə mənə sual verirsiniz ki, Temu yoxsa Trendyol? Bugün o suallara cavab verəcəyik. Keçək videoya. Birinci, Trendyol-dan gələn məhsullarla başlamaq istəyirəm. Çünki Trendyol-dan daha az məhsul sifariş eləmişəm. Sonra keçərik Temu-ya. Bəzilərini də açmışam, açandan sonra yadıma düşdü ki, video çəkməliyəm. Neysə, davam edək. Trendyol-dan özümə qəşəng 2 dənə ayaqqabı almışam. Wow! Nə gözəldir! Belə göstərim sizə. Tam razmerim, tam istədiyim ayaqqabı. Çox qəşəngdir. Burada nə var? Burada da çox şirin ayaqqabı var. Bu da tam razmerimdir. Bu da şirindir. Un almışam özümə. Unu. Bildiyimiz unu kartı. Qiyməti çox ucuz idi. Bizdə bahadır deyə Trendyol-dan zakaz elədim. Qara, sadə, qəşəng, zaqarlı tufaylıq axtarırdım. Belə, bu 6. Belə. Nəysə, özünüz bildiniz. Bu dəfə L'Oreal-dan gələn sifarişi də bu kargo ilə bir yerdə açmaq istəyirəm. Ta-da-da-dam! Bunları həmişə dağıtmaq istəyirəm, belə istəyirəm dağıdım. Sonra yadıma düşür ki, evi özüm təmizləməliyəm, dağıtmıram. Gələn məhsullar. Vişinin bu şampunu mükəmməldir. 2-2 alıram artıq. Təmizləyici. Bu da şampun olmalıdır, səhv etmirəmsə. Bu, Effaclar'ın mat seriyasından olan kremdir. Bu, retinol tərkibli məhsuldur. Bu, göz üçündür. Bu da üzüldür. Nəhayət keçirik Temu məhsullarına. Bunlar keçici tatulardır. Qola, nə bilim, üzə. Hər yerə yapışdırmaq olur. Keyslər almışam belə, çox şirindir. Bilirsiniz ki, tripodum qırılmışdı, ona görə belə işıqlı tripod almışam. Ayaqları da açılır. Belə, hara istəyirsiniz, aparın, çəkin. Maşın üçün tutacaq almışam, bunun keyfiyyəti yaxşıdır, baxın belə açırsınız. Belə güzgüyə keçirirsiniz, oradan telefonu belə istədiyiniz formada qoya bilərsiniz. Hə, əsas məsələ budur. Bu nədir? Səyahət üçün yastıq, amma içi boşdur. Niyə? İçini özünüz istədiyiniz kimi doldurursunuz. Təbii ki, paltarlarla ekstra bagaj almaq istəmirsiniz, həm də özünüzlə səyahətə yastıq götürmək istəyirsiniz, onda bunu alırsınız. İçinə belə paltarları doldurursunuz, yastıq olur və ekstra bagaja da ehtiyac yoxdur. Təbii ki, bikini dəstlər almışam yenə. Belə bəzəkli, güllü, çiçəkli. Belə boğazdan bağlanır. Belə bir şey. Amma uzun deyil, elə bil. Aa, uzundur. Bu, amma şəkildə belə qəşəng mini donu idi. Bu, qəşəng bir krop olmalıdır. Baxın, nə şirindir. Bir də. Bu da belə bir kropdur. Belə bir şey. Tez buna baxın. Temu-dan qəşəng sifarişlər elədiyimə görə Temu mənə belə bir şey göndərir. Temu çantası. Belə bir çanta göndərib mənə. Mən də deyəcəkdim ki, daha çox Temu-dan sifariş eləmişəm. Qiymət münasib olduğuna görə. Belə bir çanta almışam. Həm də çox yüngüldür. Bagajda çox yer tutmayacaq. Ay, bu. Bundan almışam. Makyaj videolarında istifadə eləmək üçün. Neysə, bunu almışam. Ay, saçım yolundu. Sonra nə almışam? İçinə dərman qoymaq üçün.
Açgilər çox xoşuma gəldi. Qiyməti cəmi 7 manat idi, amma çox bəyəndim də, yəni. Xax. Hər şey yaşıl görürəm. İndi siz yazın. Bu mu, bu mu? Yenə bir kufalnik almışam. Da belə bir kufalnikdir. Belə. Yenə bir kufalnik var burada. Bu rəngdədir. Bu arxa detayı xoşuma gəldi. Ona görə aldım bunu. Belə bir krop almışam. Kufalnik. Ay, çox şirindilər. Nəyim, hamısını almaq istəyirəm. Baxın, belədir üstü. Və güllü-güllü. Belə. Burun üçün bant almışam, belə qara nöqtələr üçün. Qara nöqtələri təmizləməyə. Üz üçün belə bantlar almışam. Qırışıqlıqları falan azaldırmış. İstifadə edeyim, fikir bildirəcəm. Belə bir silikon qəlib almışam. İçinə nəsə doldurursunuz. Nə bilim, yağ ola bilər, su ola bilər. Qoyursunuz buza, ya dondurma ola bilər. Buza qoyursunuz, donur. Sonra çıxardırsınız, istifadə edirsiniz. Saç üçün belə bir şey almışam. Yığaq bunu elə. Dondurma üçün qaşıq almışam. Belə fışt. Baxın, belə. Saçı hördürəndə buralarına taxmaq üçün. Aa! Yenə belə bir çanta qoyublar. Bu kipriləri o qədər bəyəndim ki, 5 dənə almışam. Belə gilas formasında sırqa. Çox şirindir. Belə bir sadə don. Bunu xarici blogerlərdə çox görürdüm. Dedim, bir mən də yoxluyum. İçində belə 2 dənə də daş qoyublar, hədiyə, sağ olsunlar. Dırnağımı qırdım. Bu çıx səsi dırnağımdan gəldi. Və belə bir şeymiş. Nəysə. Çanta. Belə bir kropdur. Arxası ipli, qarşısı belə. Kürəyi tam açıq. Don. Belə bir şey. Bu, buz qəlibidir. Buradan su doldurursunuz, bağlayırsınız, qoyursunuz buzluğa, çıxardırsınız, bu hissəsində buz olur, üzü masaj edirsiniz. Gördünüz nə qəşəyindir? Belə basanda qarışdırır. Belə. Çox lazımlı bir şeydir. Hər gün yemək pişirirəm, ona görə mənə lazım idi. Bədən üçün şimmer almışam. Nə qəşəyindir. Wow. Çox qəşəyindir. Qoxusu yoxdur, demək olar ki, yoxdur. Buna baxın, bu formada yoxladım bunu. Məncə qəşəyindir. Yanaq üçün istifadə edəyək, görək necədir. Qəşəyindir. Belə, bugünkü unboxing videom bu qədər idi. Ümid edirəm ki, bəyəndiniz və hər dəfə deyirsiniz ki, yaxından çək. Bu dəfə maksimum yaxından çəkmişəm. Ümid edirəm, xoşunuza gələr. Əgər bəyəndinizsə, like eləyin, kanalıma abunə olun və aşağıda rəy bölməsində fikirlərinizi yazın. Bu arada aldığım bütün məhsulların linki aşağıda açıqlama qismindədir. Hələlik!